Əliyev hakimiyyəti hazırki Cümhurbaşqanı Rəcəb Tayyip Erdoğana dəstək verdi. Türkiyə Cumhuriyeti Uğanın Əliyevdən bu barədə göstəriş alması, onun Bakı rejimi, sokar pulları, Moskva ilə mümkün bağları, eləcə də seçki kampaniyasında Bakıdan maliyyə və digər növ dəstək almasına dair ehtimallar səsləndirir. Bunları siz qonşu, suveren Türkiyənin seçkilərdə müdaxilə hesab edirsinizmi? Sizcə qırmızı xətt keçildimi və sizin bu məsələyə münasibətiniz? Hörmətli izləyicilərin yadına salmaq istəyirəm ki, Türkiyədəki seçki kampaniyasının ən başlanğıc mərhələsində mən hər kəsə müraciət etdim ki, gəlin biz Azərbaycan-Türkiyə münasibətləri ilə bağlı yeni bir yanaşma ilə münasibətlərimizi bu seçkilərdə müəyyənləşdirək. Əslində, mən çoxdan bunu israr edirdim, amma bu seçki kampaniyası dövründə bir neçə dəfə təkrarladım ki, çalışmaq lazımdır ki, Azərbaycan-Türkiyə münasibətləri hökumətlərin fövqündə olsun, dövlətlər arası müttəfiqlik münasibəti olsun və hökumətlərin, siyasi partiyaların iqtidarda dəyişməsi ilə bu münasibətlərə xələl gəlməsin. Və Azərbaycanda da, Türkiyədə də hər kəs qəbul eləsin ki, Türkiyədəki seçkilərin tarixini, Türkiyə xalqı Azərbaycandakı seçkilərin tarixini Azərbaycan xalqı müəyyənləşdirir. Əlbəttə ki, vətəndaşların, jurnalistlərin, vətəndaş cəmiyyəti nümayəndələrinin kimi istəsə, azarkeşlik eləmək imkanları, hüquqları var. Amma siyasilər özlərini təmkinlə aparmalıdırlar. Necə ki, mən hər zaman örnək olaraq Azərbaycan-Türkiyə münasibətlərinə ABŞ və Böyük Britaniya münasibətlərini göstərirəm. Baxın, orada neçə dəfə hökumətlər dəyişir, dəyişsin. O cümlədən bəzən bir də görürsən ki, məsələn, indi hal-hazırda da ABŞ-da demokratlar, amma Böyük Britaniyada mühafizəkarlar hakimiyyətdədir. Amma münasibətlər hər zaman eyni səviyyədə strateji müttəfiqlik münasibətidir. Hər kəsdən daha üstün bir münasibətdir. Azərbaycan-Türkiyə münasibətləri də belə olmalıdır və bunu məhz siyasi liderlər təmin etməlidirlər. Yəni, burada çox açıq şəkildə fərq olmalıdır. Vətəndaşların, jurnalistlərin, vətəndaş cəmiyyəti nümayəndələrinin daha böyük sərbəstliyi var. Onlar istədikləri sualları, mövqeyləri ortaya qoymağa sərbəstdirlər. Həm Türkiyədə, həm Azərbaycanda. Amma siyasətçilər burada əlbəttə ki, o qırmızı xətləri keçməməlidirlər. Amma çox təəssüf ki, İlham Əliyev bu seçkinin əvvəlindən həmin qırmızı xətləri keçdi. Açıq-aşkar Türkiyədəki seçkilərdə tərəf tutdu. Azərbaycan dövlətinin əlindəki resurslarla namizədlərin birinə dəstəyini ifadə elədi. Xüsusilə də kampaniyanın əvvəlindən Sokarın qurduğu, maliyyələşdirdiyi Xəbər Global telekanalı vasitəsilə bir mənalı şəkildə namizədlərdən birinin müdafiəsi üçün kampaniya apardı. Sonra da sizin sadaladığınız kimi ən müxtəlif üsullarla həmin Türkiyədəki seçkilərə müdaxilə elədi. Ən pisi bu oldu ki, Azərbaycan hakimiyyətinin İlham Əliyevin dirijor çubuğu ilə yapın deputatları, yapa yaxın deputatlar, hökumətə yaxın media qurumları konkret olaraq müxalifətin vahid namizədini hədəf seçdilər. Yəni hətta onu da başa düşmək olardı ki, kampaniya aparsınlar hazırki prezidentin lehinə. Amma bunlar bununla kifayətlənmədilər. Müxalifət namizədi Kamal Qılıcdaroğlu'ya qarşı çox aqressiv, bir sıra hallarda isə alışdıqları, öyrəşdikləri qeyri-etik kampaniya apardılar. Bu artıq həqiqətən də qırmızı xətlərin keçilməsidir. Mən bu barədə ümumiyyətlə bir daha vurğulamaq istəyirəm. Hər kəsə bu fikrimi çatdırmaq istəyirəm. Əziz həmvətənlər, bir halda ki, biz bir millət, iki dövlətdən danışırıqsa, həmin o bir millət saydığımız Türkiyə əhalisinin təsəvvür eləyin, məsələn, birinci turun nəticələrinə görə 49,5%-i Rəcəb Tayyip Erdoğana, 44,88%-i Kemal Bey Kılıçdaroğlu'ya səs veriblər. Yəni, ölkə demək olar ki, yarı bölünür. 5%-ə yaxın fərqlə yarı bölünür. İndi həmin o bizim müttəfiq saydığımız, strateji müttəfiq saydığımız, qardaş saydığımız bir millətin 45 və 49% səsini alan liderləri necə belə acımasız şəkildə təhqir eləmək olar? Yaxşı, tərəf tutduq, kiməsə simpatiyasını ifadə elədi, bunu başa düşmək olar. Amma bu qədər belə aqressiv bir dillə tərəflərdən birini hətta aşağılamaq səviyyəsində yanaşmalar məqbul deyil. Bunu biz özümüz üçün bilməliyik. Əlbəttə, dediyim kimi, burada bir daha vurğulayıram ki, sıravi vətəndaşın, blogerin, vətəndaş cəmiyyəti fəalının məsuliyyəti başqadır, yanaşması başqadır, siyasətçilərin başqadır. Amma ümumiyyətlə,
biz buna alışmalıyıq ki, Türkiyədəki siyasətçiləri qiymətləndirmək Türkiyə xalqının səlahiyyətidir. Azərbaycandakı siyasətçilərə qiymət vermək də Azərbaycan xalqının səlahiyyətidir. Başqa xalqların, hətta deməli o bizimlə belə deyək, qardaş bir xalq olsa da, eyni millət olsaq da, onların səlahiyyəti deyil və bizim də səlahiyyətimiz deyil. Buna biz nəhayət alışmalıyıq və məncə seçkilərdən sonra etiraf eləməsə də hər kəs ürəyində düşündü yəqin ki, bizim qoyduğumuz yanaşma daha düzgün yanaşma idi və dövlətimizin strateji maraqlarına bu uyğundur. Amma İlham Əliyev çox təəssüf ki, o müəyyən korporativ maraqları xatirinə o tarazlığı pozdu və tarazlığı pozan kimi cavablar almağa başladı. Yəqin ki, hörmətli izləyicilərimizin xəbəri var. Müxalifətə yaxın olan ictimai siyasi xadimlər, müxalifətə yaxın olan kütləvi informasiya vasitələri İlham Əliyev haqqında da indiyə qədər demədikləri, dillərinə gətirmədikləri həqiqətləri danışmağa başlayıblar. Hələ də Kamal Qılıcdaroğlu və onun ətrafındakı əsas tanınmış siyasətçilər təmkinlərini saxlayırlar. İlham Əliyevin bu müdaxiləsinə reaksiya vermirlər. Siz gördünüz ki, məsələn, Kamal Qılıcdaroğlu Rusiyanın müdaxiləsinə çox sərt reaksiya verdi. Yəni, lazım olanda sərt bildirilə də danışa bilir. Amma məhz Azərbaycana xüsusi münasibətdən savayı, onlar daha təmkinli davranırlar. Amma dediyim kimi, jurnalistlərin, blogerlərin, ictimai xadimlərin belə bir öhdəliyi yoxdur və artıq istər Fox TV-də, Xəbərtürk-də, Tele1-də, çox məşhur YouTube kanallarında, başqa ictimai platformalarda indiyə qədər İlham Əliyevin haqqında dilə gətirilməyən həqiqətlər sadalanır. İlham Əliyevə balaca Putin deyilir, korrupsiyada ittiham olunur, seçkiləri saxtalaşdırmaqda ittiham olunur, Azərbaycan müxalifətini əzməkdə ittiham olunur, Türkiyənin daxili işlərinə qarışmaqda ittiham olunur, ondan açıq xəbərdarlıq edilir, hətta bəzən çox sərt bir dillə ondan tələb olunur ki, Türkiyənin işlərinə qarışmasın. Lazım idi mi bu? Bax, Azərbaycanın dövlət maraqları baxımından bu lazım idi mi ki, Azərbaycan-Türkiyə münasibətlərində yeni bir İndi səhifə açılmış olsun və Türkiyənin yarıya qədər hissəsini təmsil edən siyasi, ictimai xadimlər açıq-aşkar Azərbaycanın dövlət başçısı ilə bağlı bu şəkildə, necə deyirlər, həmin o təsir əks təsirə bərabərdir prinsipi ilə indi onlar da çoxdan ürəklərində saxladıqları, dillərin altında saxladıqları sözlərin hamısını ünvanlayırlar İlham Əliyevin ünvanına. Amma bizim dediyimiz yanaşma öncədən qəbul edilsəydi, yəni elan olunsaydı ki, Azərbaycan-Türkiyə münasibətləri hökumətlərin fövqündədir. Kimin hökumətə gəlib getməyindən asılı olmayaraq, məsələn, Şuşa bəyannaməsində ehtiva olunan hərbi müttəfiqlik, ondan əvvəl Azərbaycan-Türkiyə hərbi əməkdaşlığı haqqında sazişdəki qarşılıqlı öhdəliklər təmin olunacaq. Biz istənilən halda bir yerdə ordumuzu quracağıq, möhkəmləndirəcəyik, ən ciddi məsələləri bir yerdə biz həll eləyəcəyik. Bu məsələlərlə bağlı sağlam bir yanaşma qoyulsa, bu Azərbaycanın da Türkiyənin də dövlət maraqlarına tamamilə uyğun olardı. Çox təəssüf ki, Azərbaycan hakimiyyəti burada da özünü düzgün aparmadı. Bilirsiniz nəyə görə? Çünki Azərbaycan hakimiyyəti ki, mənbəyi, hakimiyyətin mənbəyi xalq deyil, xalqdan mandat almadığına görə daima Azərbaycan hakimiyyəti şəxsən İlham Əliyev kənardan himayədar axtarır. Bax, uzun müddət şəriksiz olaraq bu himayədar Putin idi. Amma indi Putinin mövqeləri laxlayıb, çox zəifləyib, hər kəs başa düşür ki, orada geri sayım başlayıb. Ona görə də Türkiyədə hazırki prezidentlə münasibətləri xüsusi olaraq tənzimləməyə çalışır ki, oradan bir dəstək olsun. Çünki axı indi hazırki prezidentlə Rəcəb Tayyib Ərdoğanla da vaxtı ilə İlham Əliyevin münasibətləri çox hamar olmayıb. Biz hamımız yaxşı xatırlayırıq ki, vaxtı ilə qarşılıqlı şəkildə bu qardaş dövlətlər məhz mənim təklif elədiyim o düstur tətbiq edilmədiyinə görə bir-birinin bayrağını indiriblər. Təsəvvür eləyirsiniz, Azərbaycanda Türkiyə şəhidliyindən Türkiyə bayrağı indirilir. Azərbaycanın milli bayrağı Bursa'da futbol maçında alınıb zibil yeşiklərinə atılır. Adam dəhşətə gəlir ki, belə də ola bilər bizim münasibətlərimiz. Amma bu olub, bu yaşanmış səhifədir. Yaxud Wikileaks'in açıb ortaya qoyduğu həqiqətlər vardı ki, o zaman Azərbaycanın dövlət başçısı demişdi ki, Türkiyənin regional enerji bazasına çevrilməsinə razı deyil, bununla barışmaq istəmir. Çox açıq ifadə eləmişdi ki, Türkiyə hakim elitasının baxışlarını paylaşmır. Yəni, bu məsələlər vardı ortalıqda. İndi uzun illərdən sonra
qarşılıqlı maraqlarla o problemlər aradan qaldırılmış kimi görünür. Hərçənd ki, mən dəqiq bilmirəm ki, nə qədər görülüb, nə qədər qaldırılıb bu problemlər aradan, bəlkə də üst örtülüb. Ona görə də indi xüsusi canfəşanlıq göstərilirdi. Əslində, mən heç o münasibətləri də həddindən artıq rəva münasibət hesab eləmirəm. Məsələn, bizim belə deyək, sadiq izləyicilərimiz yəqin xatırlayırlar ki, Türkiyədəki bu sonuncu, o müthiş, fəlakətli zəlzələ zamanı mən faktlarla, arqumentlərlə sübut elədim ki, Azərbaycan hakimiyyətinin ilk günlərdəki dəstəyi yetərli deyildi. Nə qədər dövlətdən geri qalırdı Azərbaycanın dəstəyi. Sonradan çalışdılar ki, müəyyən mərhələdən sonra nələrsə eləsinlər. Amma yenə də Azərbaycana o qardaşlıq münasibətlərini, o ikinci Qarabağ savaşında bizim Türkiyədən gördüyümüz dəstəyə adekvat deyildi bu. Yəni, ona görə də məhz keçmişdə münasibətlərdə həmin o ləkələr olduğuna görə görünür Azərbaycan hakimiyyəti bu seçkilərdə daha da canfəşanlıq elədi. Eyni zamanda Türkiyənin demokratiya baxımından daha da geniş açılıma getməsini özü üçün təhlükə saydı. Yəni, regionun tam demokratikləşmə istiqamətində addımlar atmasını Azərbaycan hakimiyyəti özü üçün təhlükə sayır. Ona görə də o balansı qoruya bilməyib və Türkiyənin daxili işlərinə qarışmaqla negativ bir presedent yaradıb, amma eyni zamanda bunun Türkiyə ictimai rəyindən, vətəndaş cəmiyyətindən, azad mətbuatından cavabını da almağa başlayıb. Yəni, heç zaman eşitmədiyi sərt tənqidləri də Türkiyədən eşitməyə başlayıb. Ona görə də hesab edirəm ki, bu səhv siyasətdən imtina olunmalıdır və bir daha öz xalqımıza da demək istəyirəm ki, əlbəttə ki, Türkiyədəki seçkiləri izləməkdən, onun nəticələrinə, hansısa siyasi qüvvəyə azarkeşlik eləməkdən təbii Azərbaycanlılar üçün bir şey ola bilməz. Buna görə heç kim bizim xalqımızı qınaya bilməz. Amma millətimizin taleyini və millətimizin gələcəyini lütfən heç bir kənar qüvvələrlə, kənarda gedən proseslərlə bağlamayın. Əlbəttə ki, beynəlxalq şərtlərin, qlobal şərtlərin daha uyğun olması bizim demokratiya uğrunda, azadlıq uğrunda mübarizəmizi asanlaşdırar. O qlobal şərtlər uyğun olmayanda bu çətinləşər. Bu var, bu fakt var. Amma bütövlükdə bu ölkənin taleyini biz həll eləyəcəyik. Bilirsinizmi? Biz həll eləyəcəyik. Biz Azərbaycanlılar nə zaman istəsək, o zaman Azərbaycanda azadlığı, demokratiyanı bərqərar eləyəcəyik. Biz istəsək, heç kimsə mani ola bilməz bizim bu hərəkətlərimizə. Ona görə də hesab edirəm ki, bütün digər ölkələrdə, o cümlədən Türkiyədə qardaş olsa da xarici ölkədir. Həmin o xarici ölkələrdə olan prosesləri izləyək, amma özümüzdə gedən prosesləri ona indeksləşdirməyək. Azərbaycan xalqının taleyi bizdən asılıdır və biz hansı zaman millət olaraq, xalq olaraq o qərarı versək ki, yetər artıq biz bu əsarətə dözdük, bundan sonra haqq elədiyimiz azadlığı alacağıq, mən sizi əmin edirəm ki, dünyada elə bir güc yoxdur ki, Azərbaycan xalqının iradəsinə təsir göstərə bilsin negativ mənada.